Bu məsələ ilə bağlı mən onu da bildirmək istəyirəm ki, Nardaran və Kürşətli sakinləri ilə yanaşı, deməli, Sovet hakimiyyəti dövründə də 44-cü ildən başlayaraq Binə qəsəbəsinə, deməli, Respublikanın cənub bölgəsinin Lerik rayonundan da ki, gəlib yaşayırlar burada. İlk yaşayanlar burada olub ki, 44-cü ildə deməli, cavanları orada əsgərliyə dəvət ediblər, Biləcəri Çağrış məntəqəsini. Deməli, müharibənin sonlarında onları da müharibəyə göndərmirlər. Göndəriblər onları Əzbəyev Neft İdarəsində işləməyə. Onları yerləşdirdilər yataqxanada. Sonra isə ən kütləvi axın Leriş rayonundan Binə qəsəbəsində olubdur. 1952-ci ildə, 52-ci ilin aprel ayında. Deməli, Lerikin İranla sərhəd olan Zolaq zonasını genişləndirmək məqsədi ilə Müzəvvər Baxırovun göstərişi ilə sərhəd bölgəsində yaşayan bütün kəndləri bir iki gün ərzində hamısını götürdüblər, deməli, Bilasvar rayonuna, keçmiş Puşin rayonuna. Həmin Bilasvar rayonundan da şübhəsiz ki, dağ ətəyində yaşayan insanlar Bilasvar rayonunun iqliminə dözməyərək, bəziləri, demək olar ki, oraya köçən əhalinin əksər hissəsi gəlib Binədə burada yer tapıb məskunlaşıblar. O dövrdən də ki, deməli, Leriş cəmatının, deməli, məcburi qaydada orada sürgün edilmiş cəmatının əksər hissəsi, deməli, Binə qəsəbəsində hal-hazırda da yaşayır.